Tamam, gelme var. Buyurun gelin. Nilüfər xanım, bax, hər bir valideyn harda olmasından asılı olmayaraq daim övladlarının təhlükəsizliyinə nəzarət etmək istəyir. Sizin bu balakon xidməti də valideynlərə məsafədən qayğı təqdim edir. Ancaq bu haqda daha ətraflı istəyərdik ki, siz məlumat verəsiniz. Balakon qol saatı özündə 3 funksiya daşıyır. Bunlardan birincisi rəqəmsal qol saatı olmasıdır. Yəni, adi qol saatı kimi uşaq istifadə edə bilir. İkinci funksiyası mobil telefon funksiyasıdır. Yəni, valideynlər tərəfindən seçilmiş nömrələrdən zəngləri qəbul edəcək və həmin nömrələrə zəng edə biləcək. Deməli, övladlarımız hər hansı kənar nömrə ilə deyil, məhz valideynlərin ora daxil etdiyi nömrə ilə əlaqə saxlaya biləcək, düzmü başa düşdüm? Bəli, tamamilə doğrudur. Aha, bax, bu saatların dizaynı da, rəngi də mənim çox xoşuma gəldi. Düşünürəm ki, elə övladlarımız da sevə-sevə bu saatları istifadə edəcək. Bəs üçüncü funksiya nə idi? Üçüncü funksiyamız isə GPS cihazıdır. Yəni, daha ətraflı desək, balafon qol saatini uşağın qoluna taxaraq, valideynlər onun harada olduğunu rahatlıqla izləyə bilərlər. Nilüfər xanım, bəs bu saatlardan necə istifadə eləsin valideynlər? Valideynlər balafon qol saatini bizdən əldə etdikdən sonra, balafon.az saytında valideynlər üçün şəxsi kabinet yaradılacaq. Onlara təqdim olunan login və parol sayəsində şəxsi kabinetlərinə daxil olaraq öz övladlarının harada olduqlarını rahatlıqla izləyə biləcəklər. Balafon qol saatında SOS düyməsi mövcuddur. SOS düyməsi sayəsində uşaqlar hər hansısa bir təhlükə ilə üzləşdikdə və zəng etmə imkanları olmadıqla SOS düyməsini bir dəfə basaraq öz valideynlərinə mənə kömək et mesajı göndərmiş olacaqlar. Aha, mən də burada fikir verdim. Saatın kənarında SOS düyməsi var. Hansı ki, o düyməyə toxunaraq övladlarımız zəng etmə imkanı olmadıqda valideynlərinə xəbərdarlıq etmiş olacaqlar. Deməli, siz bizə bu qol saatları haqda ətraflı məlumat verdiniz. Bəs burada bir kamerada görürəm ki, məncə o hər hansı bir məkana yerləşdirilən kameradır. O haqda da ətraflı məlumat verin bizə. Gördüyünüz kameranı evinizin istədiyi nöqtəsinə yerləşdirərək evinizdə baş verən hadisələri onlayn olaraq izləmək imkanınız var. Yəni, daha ətraflı desək, iş adamısınız, işə gedirsiniz, evdə bütün günü olmaq imkanımız olmadığı halda, uşağınızı dayə ilə qoyduğunuz halda və yaxud da bir başqa digər şəxslərə etibar etdiyinizdə onlayn olaraq uşağınızın nə etdiyini izləyə biləcəksiniz. Təbii ki, bu sadəcə uşaqlara aid deyil. Bundan əlavə, evdə yaşlı nəsil nümayəndələrindən kimsə qalıbsa və yaxud da hər hansısa bir xəstə şəxs varsa, onları rahatlıqla müşahidə edə bilərsiniz bu kamera sayəsində. Əziz valideynlər, siz də balafon saatlarını və kameranı əldə etmək üçün ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Övladlarınıza və sevdiklərinizə məsafədən qayğı göstərin.